Salam, hörmətli televiziya tamaşaçıları. Hər vaxtınız xeyir olsun. Efirdə DTV Aktualdır. Bugünkü efirimizin qonağı hüquq üzrə fəlsəfə doktoru İlqar Eyübovdur. İlqar müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəldiniz. Təşəkkür edirəm, dəvətimizi qəbul etdiniz və bugünkü efirimizdə iştirak edirsiniz. Minnətdaram sizə. İcazənizlə söhbətimizə başlayaq. Başlayaq. Son günlər hər birimizi maraqlandıran məsələlərdən də biri Azərbaycan-Ermənistan münasibətlərinin gələcək perspektivləridir. Belə ki, Ermənistan müxtəlif bəhanələrlə üç tərəfli bəyanatın məntiqi davamı olan sülh müqaviləsinin bağlanmasından boyun qaçırır. Sizcə niyə? Gülxan, çox aktual məsələyə toxunursunuz. Həqiqətən də mütləq sülhün əldə edilməsi üçün sülh müqaviləsi labüddür, vacibdir. Sülh müqaviləsinin özünün anlayışı nədir? Sülh müqaviləsi müharibə edilən tərəflər arasında müharibədən sonraki vəziyyəti təsdiq edən iki tərəfli və yaxud çox tərəfli hökumətlər arasında bağlanılmış müqavilədir, sazişdir, razılıqdır. Sülh müqaviləsi istər müxtəlif konfliktlərdə, istərsə də müharibə edən dövlətlər arasında bağlanılmış bir elə bir əqddir ki, həmin əqdin nəticəsində artıq düşmənçilik və yaxud da bir-birinə zorakılıq münasibətləri sona yetir. Artıq ölkələr arasında kommunikasiyalar açılır, ictimai, siyasi, sosial, mədəni və s. əlaqələr qurulur və bu davam etdirilir. Azərbaycan tərəfi həmişə olduğu kimi ən yüksək mədəni, ən yüksək elitar mövqeyi nümayiş etdirir. Baxmayaraq ki, qalib ölkədir, baxmayaraq ki, bu münaqişənin, bu müharibənin belə deyək, dəmir yumruq nəticəsində ədaləti bərpa edən tərəfdir. Buna baxmayaraq, yenə də öz insani və humanist mövqeyini göstərir. Yenə də Ermənistana bir şans verir ki, sülh müqaviləsi bağlansın, sülh sazişi bağlansın və nəticədə kommunikasiyalar açılsın, iki dövlət arasında olan zorakılıq münasibətləri sona yetsin, iki xalq arasında olan düşmənçilik münasibətləri belə deyək, bitsin və artıq bilirsiniz, normal həyata dönüş olsun. Bizim bu addımlarımıza, Azərbaycan dövlətinin bu addımlarına baxmayaraq, Ermənistan tərəfi yenə də öz məkirli niyyətindədir, revanşist düşüncələrdədir və bəzən də manevr etmə xislətindədir ki, hər hansı bir yolla yenidən işğalçılıq siyasətini davam elətdirsin, köhnə ideyasını, köhnə ideologiyasını həyata keçirə bilsin. Birmənalı şəkildə bu utopiyadır, birmənalı şəkildə bu xülyadır, yəni bu mümkün olan hal deyil. Ermənistan bu sülh sazişinə gələcəkdir. Necə ki, üç tərəfli müqavilənin, üç tərəfli bəyanatın imzalamağa məcbur edildi. Necə ki, artıq atəşkəsin həyata keçirilməsinə, realizə olunmasına məcbur edildi. Bu qaydada da sülh müqaviləsinin bağlanmasına məcbur ediləcəkdir və gətirib çıxarılacaqdır. Bilirsiniz, hal-hazırda Ermənistanın daxilində gedən proseslər çox mürəkkəb proseslərdir. Orada həm revanşist hisslər var, revanşist ideyalar var, həm daxili publika, daxili auditoriya hesablanan müəyyən manevrlər var, müəyyən hərəkətlər var və buna görə də Ermənistan müxtəlif formada manipulyasiya edir vəziyyətlə. Həm atəşkəsi tez-tez pozur, həm belə deyək, o münasibətlərin yumşalmasına, münasibətlərin hətta belə deyərdim, mehribanlaşmasına gətirib çıxaran heç bir hərəkət etmək və addım atmaq niyyətində deyil. Və bu da yenə təkrar edirəm, o daxildə olan problemlərlə bağlıdır. Bilirsiniz, həm daxil, həm xarici siyasəti balanslaşdıra bilmədiyinə görə bugünkü məsələdə ona qərar vermək çox çətindir Ermənistan tərəfindən. Amma Ermənistan xalqı da, erməni xalqı da, Ermənistanın ziyalıları da və öndə gedən insanlar da dərk edirlər ki, artıq Azərbaycan regionunda öz sözünü deyəm, aparıcı lider dövlətdir. Və bu dövlətin, belə deyək, deməzdim qaydaları ilə, onun təklifləri ilə razılaşmaq Ermənistana çox böyük dividentlər gətirir, xeyir gətirər. Bilirsiniz, o utopiyalarla yaşamaq, müəyyən xəyallarla yaşamaq həmişə uçuruma aparır. İstər insana, istər dövlətə, istər hər hansı bir ideologiyana. Və bu uçuruma gedə-gedə bunu dərk eləyə, bunlar uçuruma gedirlər. Və bu uçurumun da sonunu oradakı xalq görür, xalq əziyyətini çəkəcəkdir. Müvafiq, belə deyək, o ictimai təşkilatlar var, hansılar ki, bəyan edirlər, car çəkirlər, hətta belə deyək, beynəlxalq aləmdə deyirlər ki, artıq müqavilənin bağlamağın vaxtıdır. Artıq
artıq sülh müqaviləsi bağlanılmalıdır. Artıq belə deyək, o köhnə ideyalardan, köhnə fikirlərdən, utopik fikirlərdən əl çəkmək lazımdır. Bu müqavilənin bağlanılması artıq labüddükdür. Dövrün, zamanın və şəraitin tələblərindən biridir. İlqar müəllim, Ermənistan tərəf təxribatlardan əl çəkmir. Çox təəssüflər olsun ki, ötən həftə təxribatın nəticəsində biz şəhid verdik. Şəhidin qanı da yerdə qalmadı. Həmin gecə onun intiqamı alındı. Onlar təxribatlarından niyə əl çəkmirlər? Bunun bir çox səbəbləri ola bilər. Ola bilərmi ki, Ermənistan, yəni həmin ölkədə daxili problemlərdir, daxili çaxnaşmalardır. Yoxsa ikinci bir variant da var, ikinci bir fikir də var ki, onlar öz məğlubiyyətləri ilə də barışmaq istəmirlər. Yoxam, əslində sizin sualınıza bayaq qismən cavab verdim. Bəli, o atəşkəsin pozulmasının bir neçə səbəbi var və onları mən sadaladım. Bundan başqa xarici faktorlar da var. O faktorlardan biri bu yaxınlarda Makron Ermənistana olan səfəri ilə bağlıdır. Yəni, buna hesablanmış müəyyən addımlar atılır və Makronun etimadını qazanmaq, Fransanın müəyyən bir dəstəyini almaq üçün güya bunlar bundan barışmayıblar, güya Ermənistan tərəfi məğlub tərəf deyil, hələ də müəyyən regionda sözünü deyə bilən bir ölkə kimi təqdimat etmək istəklərindən irəli gəlir və Makronun da səfəri təbii ki, heç nə dəyişməyəcək. Artıq bu məsələlər kifayət qədər hesablanıbdır, kifayət qədər danışılıbdır və hətta mən deyərdim, bir çox sferalarda, bir çox səviyyələrdə razılaşdırılıbdır. Sülh burada bir mənalıdır, sülh olacaqdır və sülhə biz necə məcbur elədik? Bunlar üç tərəfli bəyanata imza atdılar. Sülh müqaviləsində imza atacaqlar və bunun da belə deyək, Ermənistanın iradəsindən kənar olacaqdır. Cənab Prezident ölkə başçımız dəfələrlə müəyyən məsələlərdə Ermənistana müsbət təkliflər verib, həmin təkliflərlə razılaşmadığı halda onları məcbur etmə siyasətini həyata keçiribdir. Məsələn, Dağlıq Qarabağ statusu ilə bağlı yadızdadırsa bir il bundan qabaq təklif var idi. Yəni, orada muxtariyyət verilməsi məsələsinə dair bir təklif var idi. Amma Ermənistan heç bir kompromisa gəlmədiyinə görə ölkə başçısı, ölkəmizin siyasi rəhbəri belə qərar qəbul edir ki, onda heç ondan da olacaqdır. Yəni, elə bir muxtariyyət məsələsi də olmayacaq. O muxtariyyət məsələsinin üzərindən xətt çəkildi. Növbəti prosedur Dağlıq Qarabağ konflikti idi. Yəni, bu konflikti də yenə saxlamaq istəyirdilər. Bu konfliktin anlayışını bir termin kimi, bir ifadə kimi saxlamaq istəyirdilər. Buna da cənab prezident net və qəti şəkildə fikrini bildirdi, münasibətini bildirdi ki, artıq o konflikt də yoxdur. O münasibət konflikt ifadəsi, konflikt termini yoxdur. Artıq konflikt bitibdir və Dağlıq Qarabağ vilayəti, ərazisi belə bir məsələ yoxdur. Yalnız Qarabağ var. Qarabağda Azərbaycanın inzibati ərazi vahididir. Qarabağda Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Və bilirsiniz, hər addım pragmatik hesablanmış addım olur. Yəni, əvvəlcə təklif veririk, kompromis gözləyirik, qarşılıq gözləyirik. Əgər qarşılıq yoxdursa, həmin sülhü, həmin kompromisi, həmin istəyi artıq Azərbaycan müvafiq qanunvericilik çərçivəsində, beynəlxalq hüququn normaları çərçivəsində əldə edir və dünyaya bəyan edir ki, bəli, mən təklif elədim, mən sülhə dəvət elədim, mən müəyyən kompromisə dəvət elədim, lakin qarşı tərəf egosundan, müxtəlif emosional vəziyyətdən, ha belə müxtəlif belə deyək, şovinist ideologiya ilə buna razılaşmır. Bunların siyasəti işğalçı, irtica siyasətdir və bunların siyasəti heç bir beynəlxalq normaları, heç bir beynəlxalq humanitar prinsiplərə əsaslanmır. Və buna görə də Azərbaycan öz haqlı sözünü deyərək, öz haqlı işini həyata keçirərək həmin təklifləri artıq zərurət olanda güc hesabına reallaşdırır və dünyaya da, regiona da göstərir ki, mən təklif elədim, razılaşmadılar, bunu artıq mən öz gücümə reallaşdırdım, həyata keçirdim. Aydındır. Ölkə rəhbəri icra strukturlarının qarşısına qoyduğu ən vacib hədəflərdən də biri işğaldan azad olunmuş ərazilərə böyük qayıdış planını yüksək səviyyədə icra edilməsidir. Sizcə bu planların icrası ölkəmiz üçün hansı diapazonların açılmasına təmin olunacaq? Təbii ki, bu yenidən qurma işləri Azərbaycan qarşısında böyük diapazonlar açacaqdır. Burada həm iqtisadi məsələlər var, həm sosial məsələlər var, həm də siyasi məsələlər var. Birinci iqtisadi məsələlərdən başlayaq. Təbii ki, həmin ərazilərdə yenidən qurma işlərinin aparılması həm əhalinin köçürülməsinə hesablanıbsa, həm də orada müvafiq iş yerlərinin açılması, iqtisadiyyatın müxtəlif sferalarının orada qurulması, ha belə
əraziyə spesifik olan iqtisadiyyat sahələrinin, istehsal sahələrinin və yaxud xidmət sahələrinin yaradılması bu bizim üçün iqtisadi sahədə açılan bir diapazon olacaqdır. Həmçinin turizmə hesablanmış kifayət qədər layihələr var orada. Həmin turizmlə bağlı planların həyata keçirilməsi Azərbaycan büdcəsinə, həmçinin belə deyək də yeni iş yerlərinin açılmasına, həm də insanlarımızın istirahət etməsinə, qonaqlarımızın Azərbaycanı görməsinə hesablanmış bir diapazon olacaqdır. Bundan başqa siyasi diapazonu odur ki, Azərbaycan dünyaya bir daha göstərir ki, bəli, biz müharibə eləməyi də bacarırıq və ərazilərimizi abadlaşdırıb dünya standartlarına cavab verən bir əraziyə çevirməyi də bacarırıq. Biz işğalçı deyilik, biz qurucu dövlətik. Yəni, dünyaya bir mesajdır bu, dünyaya bir çağırışdır bu, dünyaya bir göstərişdir bu. Və bu diapazonda açılması Azərbaycanın, belə deyək, dünyada həmişə humanist mövqədə olan və insani dəyərlərə üstünlük verən bir ölkə kimi təqdimatına gətirib çıxarır. Bax, bu diapazonlar bizim üçün çox vacibdir, bu areyalar bizim üçün çox vacibdir və ona görə də cənab prezident məqsəd yönlü siyasət həyata keçirərək bax, bu tapşırıqları hökumət qarşısında qoyub, müvafiq icra strukturları qarşısında qoyub ki, onu özdə belə deyək, kör təbii yox, planlı şəkildə, strategiyalı formada pragmatik hesablanmış, pragmatik baxışların əsasında həyata keçirmək lazımdır. Ki, bu apardığımız siyasət, bu elədiyimiz belə deyək də, tədbirlər mütləq qaydada müsbət nəticəsini versin və inşallah da verəcəkdir. İnşallah. İkinci Qarabağ müharibəsi yeni reallıqlar yaradır. Ölkəmiz Cənubi Qafqazda təhlükəsliyin təminatçısı, sülhün və ədalətin təmin edilməsi üçün əsas tərəflərdən biridir. Və istərdim bir məqama toxunum. Post müharibə dövründə keçirilən görüşlər, müzakirələr, bunlar bizə nəyi vəd edir? Bilirsiniz, dünya və siyasət sadə bir məsələlər deyil. Burada kifayət qədər faktorlar var və faktorlardan biri də güc faktorudur. Azərbaycan dünyaya sübut elədi ki, öz sərhədlərini qorumaq iqtidarında olan bir ölkədir. Kifayət qədər hərbi potensialı var, kifayət qədər əskəri potensialı var, kifayət qədər maddi potensialı var və s. Və artıq bu tələblərə cavab verən ölkə kifayət qədər nüfuza malik olan bir ölkəyə çevrilir və post müharibə dövründən sonra görüşlərin keçirilməsi təsadüfi deyildir. Artıq bizlə hesablaşırlar, bizi qəbul edirlər, bizi müəyyən dairələrə buraxmaq istəyirlər və belə deyim, bu görüşlərin keçirilməsi də yəqin ki, müsbət nəticələr verəcəkdir. Belə ki, Azərbaycanın artıq hərbi qüvvəsinin, hərbi gücünün, hərbi potensialını görən beynəlxalq təşkilatlar, məsələn, NATO deyək, NATO artıq Azərbaycan bir təklifdə bulunur bilər. Azərbaycan bir təklif edə bilər ki, gələcəkdə Azərbaycan NATO-nun üzvü olsun. Niyə də yox? Çünki Cənubi Qafqazda strateji güclü, daha doğrusu güclü bir dövlətin onun strategiyasını həyata keçirməyə, onun maraqlarını müdafiə eləməyə qadir bir ölkə olan Azərbaycan var və Azərbaycan niyə təklif olunmasın? Niyə Azərbaycan NATO-ya üzv olmasın? Və Avropa Birliyinin səlahiyyətçisinin Azərbaycana səfəri, Azərbaycan Respublikasının prezidentinin Rusiya səfəri, Türkiyə, Pakistan Milli Məclisin sədrlərinin, parlament sədrlərinin Azərbaycana səfəri, bəli, Bakı bəyannaməsinin imzalanması, bunlar hamısı post müharibə dövründən sonra Azərbaycanın nüfuzunu təsdiq edən hərəkətlər və aktlardır. Və bunlar davam edəcəkdir. Artıq maraq yaradır. Artıq Azərbaycan belə deyək, çox ölkələrin və xüsusən də güclərin, böyük ölkələrin marağını kəsb edir və tərəfdaş olmaq istəyini yaradır. Çünki Cənubi Qafqaz tarixən sadə bir yer olmayıbdır. İpək yolunun üzərində olubdur və müxtəlif tarixi dövrlərdə, ictimai iqtisadi formasiyalarda burada bura maraq olubdur. Yəni bu regiona maraq olubdur və bu regionda da güclü bir tərəfdaşın belə deyək, olması həmin güc ölkələrinin, daha doğrusu hegemon ölkələrin, belə deyək, dünyada sözünü deyən ölkələrin marağındadır. İlqar müəllim, xüsusilə bu günlərdə keçirilən parlament üzvlərinin görüşü. Bax, istərdim bu barədə daha ətraflı danışasınız. Bu, Azərbaycan, Türkiyə və Pakistanın dostluğunun ən yüksək təcəssümüdür. Yəni, bu dostluq var idi. Bu dostluq özünü bir çox hallarda, bir çox vəziyyətlərdə göstərdi. Xüsusən də 2-ci Qarabağ müharibəsində Türkiyənin dəstəyi, Pakistanın dəstəyi, Azərbaycanın yanında olması bu dostluğun ən yüksək təzahürüdür, ən yüksək təcəssümüdür.
Amma bilirsiniz, təkcə dostluğu belə deyək, konkret çətin vəziyyətdə həyata keçirmək yox, bunu bir sənəd üzərində keçirmək də lazımdır və gələcək perspektivlər üçün yol açmaq lazımdır. Və hökumətlər arası olan dostluğu artıq parlamentlər arası dostluğa çevirdilər. Yəni, həm Türkiyə parlamentinin rəhbərinin, həm Pakistan parlamentinin rəhbərinin Azərbaycana gəlməsi, Azərbaycanda bir bəyannamənin imzalanması bu xalqların iradəsinin ifadəsi kimi qəbul olunmalıdır. Yəni, bilirsiniz, parlamentin üzvlərini xalq seçir. Bütün ölkələrdə xalq seçir. Və deputatlar da xalqın iradəsini ifadə edir, onların sözünü deyir, onların səsini çatdırır. Və əgər parlamentin rəhbərləri görüşürlərsə, artıq bu xalqların birliyi deməkdir. Yəni, parlamentin rəhbərləri, parlamentin üzvlərinin iradəsini ifadə edirlər, parlamentin üzvləri isə xalqın iradəsini ifadə edir. Və nəticədə belə qənaətə gəlmək olur ki, bu xalqlar arası dostluğun növbəti mərhələsidir. Bəli. Mərhələsidir və möhkəmlənməsidir. Və möhkəmlənməsidir. Post-konflikt dövrünün əsas prioritetlərindən biri həm daxili, həm də xarici siyasət sahəsində aparılan işlərin düzgün planlaşdırılması və aparılmasıdır. Ölkəmiz tam gücü ilə, bütün gücü ilə əldə edilmiş nəticələri qoruyub saxlamağa və eyni zamanda artırmağa çalışır. Elə deyilmi? Çox doğrudur, Könül xanım. Bir məsələyə toxunmaq istəyirəm. Ümumiyyətlə, 2021-ci ildə Azərbaycan hökuməti, başda cənab prezident olmaq şərti ilə, xüsusi, spesifik, fərqli bir siyasət həyata keçirdi. Yəni, dünyaya bir nümunə olan bir siyasət həyata keçirdi. Bu, həm daxildə özünü büruzə verdi, həm xarici siyasətdə özünü büruzə verdi. Xüsusən də bu müharibə dövründə tamam fərqli bir yanaşma oldu məsələlərə. Və əsas 3 prizmadan, 3 istiqamətdən buna yanaşıldı. Birinci, pragmatik baxış. Hər məsələyə, xüsusilə də xarici siyasət məsələlərinə hesablanmış və 90-95% nəticəsinə əmin olunan qərarların qəbul edilməsi. İkinci, spesifik, xüsusi əlaqələndirmə. Yəni, elə bir təşkilatçılıq həyata keçirdi ki, bu orqanlar arasında əməkdaşlıq, kommunikasiya yüksək səviyyədə təşkil olundu və bir orqanın digər orqanı, orqandan fərqliliyi olmadı. Yəni, bir orqanın dediyinə digər orqan arasında bir fərq yaranmadı. Yəni, vahid bir nöqtəyə vurma mexanizmi həyata keçirildi. Üçüncü spesifikliyi onda ibarət idi ki, ictimaiyyəti məlumatlandırma. Yəni, bu siyasətin üçüncü parametri ictimaiyyəti məlumatlandırmaydı. Bütün məsələlərdə ictimaiyyət yüksək səviyyədə məlumatlandırılırdı. Həm burada ruh yüksəkliyi məsələsi var idi, həm dövlətə inan məsələsi var idi, həm bayaq qeyd elədiyim iki aspektin reallaşmasına xalqda əminlik var idi. Yəni, buna görə də həm daxili, həm xarici siyasətin düzgün məqsəd yönlü aparılması göz qarşısında oldu, göz önündə oldu və nəticələrdə əldə olundu. İstər müharibədə qalib olmağımız, istər post-müharibə dövründə düzgün siyasətin həyata keçirilməsi, Azərbaycan imicinin qorunub saxlanılması və daha da artırılması, daxildə, əhalidə olan ruh yüksəkliyi, müharibə dövründə olan ruh yüksəkliyini 1-3, 1-5 artırılması, yəni bu ən azından şəhid ailələrinə verilən qayğı, onlara evlərin təmin olunması, onların sosial, mədəni, maddi və s. ehtiyaclarının ödənilməsi, qazilərin müalicəsi, onların da yenə evdən təmin olunması, sosial, mədəni ehtiyaclarının ödənilməsi, bu da daxili siyasətin ən yüksək pik zirvəsində idi. Xalq dövlətə etibar edir. Xalq dövlətə etimad göstərir. Daxildə bu məsələ, xaricdə də dövlətin imici. Və bu da bir vəhdətdir. Bu da bir ideal bir siyasətin vəhdətidir. Bayaq qeyd elədiyim 3 aspekt üzrə həyata keçirilən siyasətin nəticəsidir. Aydın deyil, Qar müəllim, növbəti sualımı verim. Kəlbəcər və Zəngilan, məhz bu rayonlarda qızıl yataqları, təbii ehtiyatlarımız var. Çox təəssüflər olsun ki, ermənilər bizim bu ərazimizdə təbii ehtiyatlarımızı, qızıllarımızı istismar ediblər. Buna görə də onlar cavab verməlidirlər, qanun qarşısında cavab verməlidirlər və eyni zamanda Azərbaycan büdcəsinə də küllü miqdarda ziyan vurublar. Gəlin bu barədə danışaq. Şonxan, bu məsələnin kökü gedib çıxır 90-cı illərə. Yəni, Ermənistan dövləti... Qanun qarşısında onlar cavab verməlidirlər. Bəli, o dövrki Ermənistan dövləti, işğalçı dövləti Azərbaycan ərazilərini təsadüfi işğal etmirlər. Oradan onlar qənimət əldə eləmək, maddi sərvətlərimizi talan etmək məqsədi ilə işğalçılıq siyasətini həyata keçiriblər. Müxtəlif
bəhanələr gətirsələr də, müxtəlif məsələyə don geyindirsələr də, məqsəd bir məqsədidir. Məqsəd işğalçı siyasətidir və məqsəd talançılıq siyasətidir. Zaman dəyişdi. Dəmir yumruq siyasəti öz sözünü dedi və torpaqlarımız işğaldan azad olundu. Və artıq söz sahibi bizik. Biz təbii ki, həmin o yataqlardan istismar olan qızıl və digər təbii ehtiyatların əvəzini Ermənistandan istəyəcəyik. Cənab Prezident Qərb regionlarına səfər zamanı müsahibə verdi, dövlət televiziyasına müsahibə verdi və orada da qeyd etdi ki, artıq hazırlıq işləri başa çatır. Yəni, artıq biz bütün hazırlıq işlərini tamamlamışıq. Hazırlıq işləri dedikdə burada yəni, həm hesablamalardır, həm müvafiq təqsirkar şəxslərin müəyyən edilməsidir, materialların toplanılmasıdır, bunları nəzərdə tuturdu. Bundan sonra yəni, Ermənistana müvafiq təkliflər olacaqdır. Amma onlar razılaşmadığı halda, təbii ki, bu beynəlxalq müstəviyyə çıxacaqdır və onlardan zorla güc hesabına o vurulmuş ziyan alınacaqdır. Baş prokurorluqda kifayət qədər material toplanılıbdır, artıq yüzlərlə şəxs barəsində cinayət işləri başlanılıbdır, yüzlərlə müəssisələr barəsində cinayət təqibi həyata keçirilir və bu materialların tam toplanılması təbii ki, məhkəmə qarşısında və yaxud müvafiq instansiyalar qarşısında çıxış etmək üçün əsaslar olacaqdır. Bundan başqa iqtisadçılar, ekspertlər vurulmuş ziyanın tam hesablanması üçün böyük layihələr üzərində işləyirlər, yəni kifayət qədər ciddi qruplardan, ciddi komandalardan bunun üzərində iş gedir və bu tamamlandıqdan sonra artıq Ermənistan qarşısında konkret rəqəmlər söylənəcəkdir. Və onu vermədiyi halda artıq beynəlxalq hüququn bütün normaları tapdamış olacaqdır. Azərbaycan materialı elə belə toplamır. Elə belə demir ki, sən bu qədər ziyan vurmuşsan, bunu ver. Məsələn, elə təqdim edir ki, sən cinayət törətmisən. Bəli. Sən digər ölkənin ərazisinə işğal eləmisən. Onun maddi sərvətlərini talamısın. Bu həm daxili hüquqla, həm beynəlxalq hüquqla cinayət hesab olunur. Və sənin də cinayətkar dövlət statusunu beynəlxalq aləmdə mən ortaya qoyacağam və beynəlxalq aləm sənin cinayətkar dövlət olduğunu tanıyacaqdır. Və bu məsələyə bu qədər şişirtmədən, qabartmadan gətir belə deyə Lorildə desək, gətir mənim mənə vurulmuş ziyanı qaytar. Mən də səni beynəlxalq müstəvidə biabır eləmim. Beynəlxalq müstəvidə səni məsələni qaldırmım. Onsa sən bunu verəcəksən. Yaxşısı budur, öz xoşundan ver. Yəni, məsələ bu məcraya gedir və təbii ki, bizim bunu etməyə haqqımız var. Bəli. Bizim həm dövlət kimi haqqımız var, həm xalq kimi haqqımız var. Bilirsiniz ki, təbii sərvətlər dövlətin mülkiyyətində olsa da xalqın sərvətidir bu. Çünki xalqın sosial rifahının yaxşılaşdırılması, dövlətin büdcəsinin artırılması, dövlətin inkişafı üçün, əhalinin layiqli həyat şəraitinin təminatı üçün həmin təbii sərvətlərdən istifadə olunur. Yəni, neftdən necə istifadə olunursa, qızıldan və digər yataqlardan da, və digər ehtiyatlardan da eyni qaydada istifadə olunmalıdır. Və bunu demək istəyirəm ki, bu təkcə Azərbaycan dövlətinə vurulan ziyan deyil. Bu, Azərbaycan xalqına qarşı törədilən soyğunçuluqdur. Azərbaycan xalqına qarşı edilən bir cinayətdir. Ona görə Azərbaycan xalqı dövlət olaraq bir dövlətin belə deyək, dəstəyində o tələbini irəli sürəcəkdir və Ermənistandan, və erməni xalqından bunu geri istəyəcəkdir. Ermənistan tərəf buna görə də cavab verəcək. İnşallah. Təşəkkür edirəm İlqar müəllim. Minnətdaram sizə. Çox sağ olun. Bizi maraqlandıran sualları cavablandırdınız. Bir daha sizə təşəkkür edirəm. Çox sağ olun. Hörmətli televiziya tamaşaçıları qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonağı hüquq üzrə fəlsəfə doktoru İlqar müəllim Eyyubov idi. Təşəkkürlər. Bizə ayrılan efir vaxtımız sona çatdı. Dünya televiziyasının efirində DTV Aktual'ı izlədiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.